Gecə sidiyi qaçırma uşaqlarda sıx görülən hadisədir. Bu halın yaranma səbəbləri haqqında Səhiyyə televiziyasına uşaq nevroloqu Elşən Qarayev danışıb. Əgər uşaq 5 yaşından yuxarıdırsa və gecə yerini islatmalar müşahidə olunursa, bu mütləq həkim mütəxəssis tərəfindən yoxlanılıb müalicə olunmalıdır. Bu hal gecə enurezi dediyimiz bir haldır. Bunun səbəbləri həm uroloji, həm psixonevroloji ola bilər. Müalicə olunmazsa, digər psixoloji fəsadlara gətirib çıxara bilər. Əgər 5 yaşından yuxarı uşaq sidi salma problemi ilə rastlaşırsa, mütləq valideyn həkimə müraciət etməlidir, deyə nevroloq qeyd edib.